Avstriyadakı Azərbaycan icmasının nümayəndələri son günlərdə Ermənistan-Azərbaycan ordularının təmas xəttində baş vermiş gərginliklə əlaqədar aprelin 7-sində ATƏT-in bu şəhərdə yerləşən katibliyi qarşısında etiraz aksiyası keçiriblər. Azərbaycan və türk diasporlarının nümayəndələri aksiya zamanı Ermənistan ordusu tərəfindən cəbhə boyunca atəşkəs rejiminin və beynəlxalq hüquq normalarının kobud şəkildə pozulmasını, davamlı olaraq təxribatlar törətməsini və dinc əhalinin qətlə yetirilməsini qətiyyətlə pisləyiblər. Avstriya-Azərbaycan Mədəniyyət və İş Adamları Dərnəyinin sədri Yardım Günəş Azərbaycanın 20 ildən artıqdakı sülh yolu ilə işğal altındakı torpaqların azad olunmasına çalışdığını söyləyib. Beynəlxalq ictimaiyyətdən, xüsusilə də danışıqlar prosesində vasitəçilik edən Minsk qrupundan heç bir təzyiq görməyən və cəzasızlıq şəraitindən yararlanan Ermənistan isə nəinki işğalı davam etdirir, mütəmadi olaraq təxribatçı əməllər törədir, günahsız insanları qətlə yetirir. Aksiya zamanı Azərbaycan icması adından alman və ingilis dillərində bəyanat səsləndirilib. Bəyanatda bildirilir ki, Avstriyadakı Azərbaycan icması və vətəndaş cəmiyyəti təşkilatları Ermənistan ordusunun son günlərdə törətdiyi təxribatları qətiyyətlə pisləyir. Cəbhə xəttinə yaxın yerləşən kənd və qəsəbələrin Ermənistan ordusu tərəfindən ağır silahlardan atəşə məruz qalması nəticəsində çoxlu dağıntılar baş verib. Mülki əhali arasında çoxlu sayda ölən və yaralananlar var. Ermənistan hərbi birləşmələrinin bu təxribatı beynəlxalq humanitar hüququn ciddi şəkildə pozulmasıdır və eyni zamanda ağır müharibə cinayətidir. Sevda Cəfərova, Elgün Niftəliyev, Elmin Laçınov, Azərtac, Viana.